Gəncə şəhər Baş Polis İdarəsinin və tabeli qurumlarının əməkdaşları karantin rejimi ilə əlaqədar şəhər ərazisində nəzarət profilaktik tədbirləri davam etdirirlər. İctimai nəqliyyatda sürücülərin tibbi maskadan istifadə etməsinə, COVID-19 pasportunun olub-olmamasına diqqət yetirilib. Karantin qaydalarını pozan şəxslər barəsində inzibati protokol tərtib edilib. Şəhər ərazisində fəaliyyət göstərən mehmanxanalarda da monitorinqlər aparılıb. Müştərilərin COVID-19 pasportlarını yoxlanılıb və obyekt sahibləri ilə izah edici söhbətlər aparılıb. Monitorinqlər şadlıq evlərində də davam etdirilib. Mərasimə dəvət olunan qonaqların COVID-19 pasportunun olub-olmaması yoxlanılıb. COVID-19 pasportu olmayan şəxslər restorana buraxılmayıblar.